Erməni tərəfinin artan təxribatları fonunda Azərbaycan ordusu onlara layiq olduqları cavabı verir. Bunun fonunda Laçın sərhəd buraxılış postundan keçənlərin də sayına diqqət yetirilsə, proseslərin tamam başqa məcrada getdiyini görmək olar. Arayı Karutunyan, Ruben Vardanyan kimlərinin nə etməsindən asılı olmayaraq, reallığı dərk edənləri öz qərarlarını verir. Amma onlar da daha tez qərar versə özləri üçün də yaxşı olar. Bunu Telegraf.com-a hərbi ekspert Polkovnik Üzeyir Cəfərov deyib. O qeyd edib ki, zaman etibarilə Azərbaycan Laçın postunda pasport yoxlama prosesini həyata keçirəcək. Bununla da kimin bölgəyə aid olub-olmadığı müəyyənləşəcək. Kimlərin bu bölgəyə aidiyyatı yoxdursa, sərhəddən buraxılışı mümkün olmayacaq. Bu il bu prosesin yekunlaşması gözlənilir. Ona görə də müəyyən vədlərlə aldadılmış şəxslər reallığı görməlidir. Polkovnik hesab edir ki, Rus sülh məramlarının separatçılar üçün müşahidə, dinləmə, avadanlıqları quraşdırmasına imkan verilməməlidir. Fakt odur ki, sülh məramlar bu işləri icra edir. Ona görə də sülh məramlara bu məsələ ilə bağlı xəbərdarlıq edilməlidir. Çünki ötən gün Azərbaycan ordusunun məhv etdiyi 30 müşahidə avadanlığı heç də bir günə o ərazidə qurulmayıb. Bu avadanlıqların quraşdırılması uzun zamanda həll edilən prosesdir. Üzeyir Cəfərova görə Qarabağdakı separatçıların qanunsuz hərəkətlərinə qarşı Azərbaycan ordusu adekvat tədbirlər görür. Amma burada Rus sülh məramlarının fəaliyyəti də diqqətlə izlənilməlidir. Çünki orada quraşdırılan müşahidə avadanlıqlarının hamısı Rus sülh məramları tərəfindən separatçılara verilib. Separatçıların bu avadanlıqları Ermənistandan gətirmək, quraşdırmaq imkanları yoxdur. Sülh məramlar helikopterlərlə separatçılar üçün bu avadanlıqların daşınmasını həyata keçirib, Azərbaycanın məhv etdiyi avadanlıqlar məhz bu yollarla əraziyə daşınıb.